Salam əziz dinləyicilər, əziz 10-11-ci sinif şagirdləri. İndi sizə qəbula düşmüş fırlanma cisimlərinə aid bir neçə sualın izahatını verəcəm. İlk sualımız belədir. Kürənin səthinin sahəsi 81 pi kvadrat santimetrdir. Onun həcmini tapın. Kürənin səthinin sahəsi S bərabərdir 4 pi r kvadratı. Onu da 4 pi r kvadrat bərabərdir. Səthin sahəsi S-i verib 81 pi. 81 pi. Hər tərəfi 4 pi-yə bölsəm, r kvadrat bərabərdir 81 pi-nin 4 pi-yə nisbəti. Burada pi-lər ixtisar olunur, gedir. Onda qalır 81-in 4-ə nisbəti. R kvadrat 81-in 4-ə nisbəti isə r-in özü olacaq. Kök alsam 9 böl 2. Onun həcmini soruşur. Kürənin həcmi V bərabərdir 3-də 4 pi r kubuna. O da bərabərdir 3-də 4 pi vur r kubu. 9-un kubu böl 2-nin kubu. Bu da bərabərdir 3-də 4 pi vursun 9-un kubu 729. 729. 2-nin kubu 8. Bu da bərabərdir. 729-dan 3 ixtisar olunur. 729-dan 3 ixtisar olunur. Burada 1, burada qalır 243. 4-dən 8 ixtisar olunur. Burada 1, burada 2. Onda sürətdə alınır bizdə 243 pi. Məxrəcdə də alınır 2. Onda 243-ü də 2-yə bölsəm 121 tam onda 5. Yanda da pi. Yəni, cavabımız A variantı. Növbəti sualımız katetləri 6 cm və 8 cm olan düzbucaqlı 3 bucağın kiçik katet ətrafında fırlanmasından alınan figurun yan səthini tapın. Ümumiyyətlə, yada saxlama lazımdır ki, düzbucaqlı 3 bucağın özünün hər hansı tərəfi ətrafında fırlanmasından alınan figur olacaq konus. İndi burada fırlanan katet var, bir də fırlanmayan katet var. Əvvəlcə düzbucaqlı 3 bucağı çəkirik. Olsun düzbucaqlı 3 bucaq. İndi deyir ki, kiçik kateti ətrafında fırlanmasından. Kiçik katet demək yerində qalır. 6 yerində qalır. Böyük katet fırlanır. Fırlanan katet olur radius, yəni konusun radiusu. Konus alınır, konusun radiusu. Fırlanmayan katet, yəni bu 6 olacaq konusun hündürlüyü. Onda Pifagor tətbiq eləsəm, bura çıxacaq 10. Bu da olacaq konusun doğranı. Bizdən soruşur, yan səthini tapın. Figurun yan səthi. Alınmış figurun konus olduğu üçün yan səthi, S yan bərabərdir. Pi, R, L. Pi vurusun radius 8, doğran 10. Yəni 80 pi. Cavabımız Y variantı. Növbəti sualımız. Katetləri 3 cm və 4 cm olan düzbucaqlı 3 bucağın kiçik kateti ətrafında fırlanmasından alınan figurun tam səthinin sahəsini tapın. Yenə bayaqki sual tipindədir. İlk öncə mənə necəm? Yenə düzbucaqlı 3 bucaq çəkirəm. Bu olsun düzbucaqlı 3 bucağımız. Kiçik kateti ətrafında deyir. Deməli, kiçik katet yerində duracaq. Böyük katet fırlanacaq. Onda bura olacaq 3, bura 4. Yerində duran, yəni fırlanmayan kiçik katet olacaq hündürlük. Fırlanan katet olacaq radius. Onda Pifagor teoremini tətbiq eləsəm, doğran olacaq 5. 3, 4, 5, 3 bucağı. Alınan figurun tam səthinin sahəsi. Alınan figur yenə konusdur. Konusun tam səthi. S tam bərabərdir. S oturacaq. Üstə gəl S yan. Konusun oturacağı dairədir. Dairənin sahəsi S oturacaq bərabərdir pi r kvadratı. Pi r kvadratı. S yan pi r l. Onda S tam bərabərdir pi r kvadrat. Üstə gəl pi r l. Pi vurusun radiusumuz 4-dür. 4-ün kvadratı. Üstə gəl pi vurusun radius 4-dür.
Doğuran el 5'dir. Bu da beraberdir 16 pi üstüne gel 20 pi. Bu da beraberdir 36 pi. Yani cevap D variantı. Növbəti sualımız. Kürənin səthinin sahəsi 36 pi'ye bərabərdir. Kürənin həcmi tapın. Kürənin səthinin sahəsi 4 pi'er kvadratına bərabərdir. 4 pi'er kvadrat. Bərabərdir 36 pi. Hər tərəfi 4 pi'ye bölsəm, r kvadrat alınır 9. R də bərabərdir 3. Kürənin həcmi V bərabərdir. 3-də 4 pi'er kubuna. Bu da bərabərdir. 3-də 4 pi. Bursun yer kubu. 3-ün kubu. Bu da bərabərdir. 3-də 4 pi. 3-ün kubu 27. 27-dən 3 ixtisar olunur. Burada 9. Burada isə 1. Məxrəcdə 1 olduğu üçün artıq məxrəci yazmayacağım. 9 dəfə 4, 36. Yanında da pi. Yəni cavab Y variantı. Növbəti sualımız. Silindirin hündürlüğünü dəyişmədən oturacağının radiusunu neçə dəfə artırmaq lazımdır ki, onun həcmi 8 dəfə artsın. Silindirin həcmi V bərabərdir PR kvadratı H. İndi H burada sabitdir. H sabitdir. Eri deyir necə dəyişmək lazımdır ki, yəni hündürlüğü dəyişmədən deyir, ona görə H sabitdir. Eri necə dəyişmək lazımdır ki, onun həcmi 8 dəfə artsın. Normalda həcm bərabərdir, V bərabərdir. PR kvadratı H-dır. İndi bunun 8 dəfə artması üçün deyir, onun radiusunu necə dəyişmək lazımdır? Yəni radiusunu neçə dəfə artırmaq lazımdır? İndi onda 8 dəfə artıbsa həcmi olacaq 8V bərabərdir pi artıq burada deyirəm R1-in kvadratı vur H. H dəyişmir. Onda V-nin yerinə onun qiymətini yazsam, yuxarıdakı qiymətini aşağıda yazsam, 8 pi R kvadratı H bərabərdir pi R1-in kvadratı H. Burada pi ilə pi ixtisar olunur. H ilə H ixtisar olunur. Alınır R1-in kvadratı bərabərdir 8R kvadratı. Onda R1 bərabərdir kökdə 8R. R1 bərabərdir 8, 4 vur 2-dir, yəni 2 kökdə 2R. Əvvəl radius R idi, indi alındı, təzə radiusumuz alındı 2 kökdə 2R. Yəni 2 kökdə 2 dəfə artırmaq lazımdır ki, həcm 8 dəfə artsın. Növbəti sualımız. Diametri 9 cm olan 125 eni kürəni əridib bir kürə düzəltdilər. Əridib bir kürə düzəltdilər. Alınan kürənin diametrini tapın. Mən nə edəcəm? Burada diametri 9-dur. Bir dənə kürənin həcmini tapıram burada. Diametri 9-dursa radius olacaq 9-un 2-yə nisbəti. Onda bir dənə kürənin həcmi V bərabərdir 3-də 4 pi r kubu. Bu da bərabərdir. 3-də 4 pi vurusun r kubu. 9-un kubu böl 2-nin kubu. İndi bunu 125-ə vursam, 125-ə vursam bu 125 dənə kürənin həcmi, yəni ərdədən sonra alınmış o yekə kürənin həcmini verəcək. Yəni 125 vurulsun 3-də 4 pi vurulsun 9-un kubu böl 2-nin kubu. Bu da bərabərdir. Yekə bir dənə kürə alınacaq. 3-də 4 pi. Onun radiusuna r kubu deyirəm. Yekə r deyirəm r kubu. İndi burada 3-də 4 pi-lər ixtisar olunur gedir. Yəni bunlar ixtisar olunacaq. Üzr istəyirəm. 3-də 4 pi-lər ixtisar olunur getdi. İndi hər tərəfdən kub kök alsam r bərabərdir 5 vurulsun 9-un 2-yə nisbəti. Yəni 45-in 2-yə nisbəti. Mən tapdım kürənin radiusu, yekə alınan kürənin radiusu. Bizə diametri soruşur. Diametri də olacaq 2R. 2 ilə vuranda 45. Cavab Y variantı. Növbəti sual. Oturacağın sahəsi 3 pi olan bərabər tərəfli konusun həcmini tapın. Bərabər tərəfli konusu nə deməkdir? Ox kəsi bərabər tərəfli 3 bucaq olan konus deməkdir. Bərabər tərəfli 3 bucaq olan konus deməkdir. Bu olsun bizim konusumuz.
İndi bizə deyir ki, oturacağın sahəsi, oturacağı dairədir. Onda dairənin sahəsi PR kvadrat, bərabərdir 3P. P-lər burada ixtisar olunur. R kvadrat bərabərdir 3-ə, R bərabərdir kökdə 3. Deməli, oturacağın radiusu kökdə 3-dür. Bura kökdə 3, bura kökdə 3. Konusun ox kəsi bərabər tərəfli 3 bıçaq olduğu üçün bu şərtdə görə bərabər tərəfli deyir. Bərabər tərəfli 3 bıçaq olduğu üçün demək bütün tərəflər eyni olmalıdır. Bura 2 kökdə 3, bura da 2 kökdə 3. Baxıram, bu bıçağı alfa desəm, bura 90'dır. Alfanın qarşısı kökdə 3-dür, 90'ın qabağı isə 2 kökdə 3-dür. Deməli, bura 30 dərəcədir. Bura olacaq 60 dərəcə. 30'un qabağı kökdə 3-dürsə, 60'ın qabağı onun kökdə 3 misli, yəni olacaq 3. Konusun həcmi. Konusun həcmi V bərabərdir. 3-də 1 S oturacaq, vur H. 3-də 1 S oturacaq. Oturacağın sahəsini vermişdi. 3P. Vursun H-da tapdıq 3. 3-lər ixtisar olaraq girəcək. Bu 3-lərdən biri girəcək. Cavab qalacaq 3P. Yəni həcmimiz dələ 3P kub santimetr olacaq. Növbəti sual. Konusun ox kəsi təpə bucağı 60 dərəcə olan 3 bucağıdır. Konusun yan səthinin sahəsinin onun oturacağın sahəsinə nisbətini soruşur. İndi bura nəyə fikrim lazımdır? Konusun təpə bucağı 60 dərəcə verdiyi üçün deməli bu bərabər tərəfli konus olacaq. Yəni ox kəsi yenə olacaq bərabər tərəfli 3 bucaq. Bura 90. İndi təpə bucağı bura 60 dərəcə olduğu üçün bura doğrandı. Bura da doğrandı. Bura 60 da bura 60. 60 olduğu üçün deməli bərabər tərəfli 3 bucaq olacaq. Bura 30 dərəcə, bura da 30 dərəcə. Bura olacaq 60 dərəcə. İndi bura nəyə fikir etmək lazımdır? Bura radiusdur. 90'ın qabağı L-dirsə, 30'un qabağı olacaq L böl 2, yəni doğranın yarısı. 60'ın qabağı isə bunun kökdə 3 misli, yəni L kökdə 3 böl 2. İndi keçirik hesablamağa. S yan. Konusun yan səthi. S yan bərabərdir. Pi R L. Pi vurulsun. R L böl 2 bərabərdir. L ilə doğrandı. Vur L. Bu da elədi. Pi L kvadrat böl 2. S oturacaq bərabərdir. Pi R kvadrat. Pi vurulsun. R kvadrat. Bunun kvadratı L kvadrat böl 4. İndi bunun buna nisbəti. S yan böl S oturacaq. Bərabərdir. Böləndə Pi L kvadrat böl 2. Vurulsun. Bunun tərsi olacaq. 4 bölsün Pi L kvadrat. Burada Pi L kvadratları ixtisar olunur. Gedir. 4'ün 2'ye nisbəti 2. Yəni cavabımız D variantı. Növbəti sualımız. Tərəfi 4 cm olan bərabər tərəfli 3 bucağın öz tərəfi ətrafında fırlanmasından alınan fiqurun həcmini tapın. Fiqurun həcmi. Yenə indi bərabər tərəfli 3 bucaq çəkməli. Birinci bərabər tərəfli 3 bucaq. A, B, C. İndi bu öz tərəfi, hər hansı AB tərəfi ətrafında fırlanırsa, onu da yenidən birə başqa bir üç bucaq çəkək. Onu yapışdıracaq indi onun üstünə. Öz ətrafda fırlanmasından konus alınacaq. İki nə konus? Bu şəkildə ağız-ağızda. Bu şəkildə alınacaq. İki nə konus alınacaq. İki nə konus. İndi bu konusun həcmi soruşacaq. Sadəcə burada nəyə fikir vermək lazımdır? Əsas məsələ. AB tərəfi ətrafında fırlanır.
Deməli. Əlbət rəmdə fırlanırsa. Burada O deyirəm. CO. CO ABC üç bucağının hündürlüyüdür. Amma artıq fırlandığı üçün artıq konusun nəyi olacaq? Konusun elə bil ki, radiusu olacaq. Konusun fıracağın radiusu. Yəni CO radiusu olacaq. AO isə konusun hündürlüyü olacaq. Burada bir dənə Y desəm, ya D desəm. ACD. ACD üç bucağından baxanda artıq CO radius olacaq. Radius. AO isə hündürlüyü olacaq. AB tərəfdir. 4 idi. Onda yarısı 2, 2. Burada 4'dür tərəf. Pifagorla bura çıxır 2 köşdə 3. 2 köşdə 3. İndi fırlanan burada hündürlüşdür. Yəni AB ətrafında fırlanır. AB sabitdir. CO fırlanır. Artıq CO bu fırlanan tərəf radius olacaq. Yəni R bərabər 2 köşdə 3. Artıq konusun hündürlüyü A olacaq. H bərabərdir 2. Bu fiqurun həcmini soruşur. İçinə konus alınır. Yəni ağız-ağızı içinə konus alınır. Onda həcmi olacaq. Normalda konusun həcmi 3/1 pi kvadrat H-dır. Burada artıq olacaq 3/2 pi R kvadrat H. Bu da bərabərdir 3/2 pi. Radiusumuz 2 köşdə 3. Kvadratı, köşdə 3-ün kvadratı, vur H. H da 2-dir, vur H. Bu da bərabərdir 3/2 pi, vurulsun. 2 köşdə 3-ün kvadratı edir 12, vur 2. 12 ilə 3 ixtisar olunur. Burada 1, burada 4. 10 da 2 dəfə 4, 8, 8 dəfə 2, 16. 16 pi. Yəni bunun həcmi olacaq 16 pi. Növbəti sualımız. Silindrin oturacağının sahəsi S, ox kəsinin sahəsi isə Q-dür. Silindrin tam səhətinin sahəsini tapın. Silindrin tam səhəti S tam bərabərdir. 2 S oturacaq, üstəgəl S yana bərabərdir. S yan. İndi oturacağın sahəsi S-dir. Artıq S oturacağın yerində S yazacağım. İndi S yan. S yan nəyə bərabərdir? S yan bərabərdir. 2 pi r h. Bunu da belə yazıram. Pi vurulsun 2 r vur h. 2 r oturacağın diametrini verir. Pi vurulsun d vur h. D vur h. Silindirin. Ox kəsi düz bucaqlıdır. Düz bucağın sahəsi də onun oturacağın diametri vur hündürlüyüdür. Deməli bunu yaza bilərəm artıq. Pi vurulsun s ox kəsi. Ox kəsinin sahəsi. İndi ox kəsinin sahəsi Q-dür. Olacaq pi Q. S yanın yerinə yazacağım pi Q. Onda S tam bərabərdir. S tam 2 S. Üstəyən S yanın yerinə yazacağım pi Q. 2 S pi Q. Yəni cavab A variantı. Növbəti sualımız. Mənfi 4, 4 parçasında verilmiş y bərabər 4 çıx modul x funksiyasının qrafikini OX oxu ətrafında fırlanmasını alan fiqurun həcmi tapın. İndi biz burada birinci bu fiquru çəkməliyik. Birinci. Deməli, X-ə 0 versəm, ilik 4-dür. Bura olsun 4. Bura olur 4. İlikə 0 versəm, mənfi 4-dən müsbət 4-dür. Mənfi 4 burada olsun, müsbət 4-də burada. X-lər tapdıq. Bu artıq modul X funksiyasıdır. Mənfi 4-ü 4 parçasında deyir. Artıq mənfi 4-ü 4 parçasındadır. Bu nöqtələri birləşdirək. Və salam. Belə bir şeydir. İndi bunu fiqurun adlandıraq. A, B, C üç bucağı. İndi A, B, C üç bucağı. O X oxu ətrafında fırlansa B nöqtəsi gəlib harası bura düşəcək. Yəni fırlanacaq. Yəni burada konus alınacaq yenə. Yenə burada konus alınacaq. Sadəcə burada nəyə fikir etmək lazımdır? X oxu ətrafında fırlanır. X oxu ətrafında fırlandığı üçün bura O desəm BO radius olacaq. BO radius. Radius 4. OA hündürlüyü olacaq. Konusun hündürlüyü olacaq. O da 4'dü. 4.
İndi figurun səthinin sahəsi. Burada artıq ağız-ağıza alınacaq iki dənə konus. Burada artıq səth olacaq elə bil ki, iki dənə konusun yan səthlərin cəmi olacaq. Artıq burada oturacağın sahəsi yoxdur, bir şey yoxdur. Ağız-ağıza dayandığı üçün sadəcə yan səthlərin sahələri cəmi olacaq. Yəni, konusun yan səthi S yan bərabərdir. P, R, L'dir. İki dənə konusu alındığı üçün 2 pi R, L olacaq. 2 pi R, L. İndi 4, 4 isə bura olacaq 4 köşkdə 2. Doğran olur 4 köşkdə 2. Yerinə qoysam, 2 pi vurulsun. Radius. Radius BO'dur. 4. Doğran 4 köşkdə 2. Bu da bərabərdir. Alınır 32 köşkdə 2. Yəni cavab pini unutdum. Pi. Cavab C variantı. Növbəti sual. Konusun yan səthi oturacağın sahəsindən 2 dəfə böyükdür. Konusun o kəsinin sahəsi köşkdə 3 kvadrat santimetr olarsa onun həcmini tapın. Konusun yan səthinin sahəsi. Yan səthi PRL'li. PRL. Bölünsün oturacağın sahəsi PR kvadrat bərabərdir 2. 2 dəfə çoxdur. Onda bura nə alır? P'lər getdi. P'lərdən biri gedir. L böl R bərabərdir 2. Yəni L bərabərdir 2 R. Onda konusumuzu çəksək. Konusumuzu çəksək. Bura doğrandır. Bura radius, bura radiusdur. Radius bura doğrandır. Doğran radiusunu kim istəyir? Yəni bura olacaq 2 R. 90-ın qabağı 2 yerdirsə, deməli, bura olacaq 30 dərəcə. Niyə? Çünki bu bucağın qarşısı R-dir. Bura 60 dərəcə. Bura da olacaq R köşkdə 3. Onda bura da R-dir. Deməli, bərabər tərəflik konusudur bu. Konusun o kəsinin sahəsi köşkdə 3 olarsa, onun həcmi tapın. Konusun o kəsiyi, artı buradan görünür, bərabər tərəflik 3 bucaqlı. Sahəsi, tərəf 2 yerdir. Yəni, bərabər tərəflik 3 bucağın sahəsi A kvadrat köşkdə 3 böl 4-dür. Tərəf 2 yer olduğu üçün yerinə qoysam 4R kvadrat köşkdə 3 böl 4 bərabər köşkdə 3-ə. Burada köşkdə 3-lər istah olunur. Sonra 4-lər istah olunur. Gedir. R kvadrat bərabərdir. 1. Radius oldu 1. Konusun həcmi. Konusun həcmi V bərabərdir. 3-də 1 pi R kvadrat H. 3-də 1 pi. Radius 1'dir. 1'in kvadratı 1 vur h. Radiusun köşkdə 3 mislidir. 1'in köşkdə 3 mislidir, yəni köşkdə 3. Bu da olacaq köşkdə 3 böl 3 pi. Yəni cavab Y variantı. Növbəti sualımız. Doğranı 29 cm-ə, hündürlüyü 21 cm-ə bərabər olan konusun yan səthin sahəsini tapın. Konusun yan səthi S yan bərabərdir. P, R, L. Doğran verilib, hündürlük verilib, radius lazımdır. Radius tapmalıyam. Pifagor tətbiq eləsəm, R kvadrat bərabərdir. Doğranın kvadratı, çıx hündürlüyün kvadratı. R kvadrat bərabərdir. Bir dəfə fərqi, bir dəfə cəmi. Fərqi 8, cəmi isə 50. Bu da bərabərdir 400, R bərabərdir 20. Onda S yan bərabərdir P. Vurulsun. Radius 20. Doğran 29. Bu da bərabərdir 580 pi. Cavab D variantı. Növbəti sualımız. Hündürlük 4 cm olan bərabər tərəfli silindirin yan səthinin sahəsini tapın. Silindir. Bərabər tərəfli silindirin yan səthinin sahəsini soruşur. Bərabər tərəfli deyir. Bərabər tərəfli deyirsə deməli ox kəsi kvadrat olacaq. Silindirin ox kəsi kvadrat olacaq. Hündürlük 4. Onda oturacağın diametri də 4 olacaq. Bərabər tərəfli silindir dediyi üçün. Onda bura 2, bura 2. Bura mərkəzə o 1 deyirəm. Bu da o 2. Silindirin yan səthinin sahəsi. Silindirin yan səthi S yan bərabərdir 2 pi r h düsturun hesablanır. S yan bərabərdir 2 pi
radiusumuz 2'di. H 4. Bu da beraberdir 16 pi. Yani cevap D variantı. Növbəti sual. Konusun oturacağının radiusunu dəyişmədən hündürlüğünü 12 dəfə azaltdıqda onun həcmi necə dəyişir? Baxaq. Konusun həcmi üçün üstü yazıram. V bərabərdir 3-də 1 pi r kvadratı h. Radius sabit qalır. Hündürlüğünü 12 dəfə azaltsaq. Baxırıq. Radius sabitdir. Pi sabit, 3-də 1 sabitdir. Onda V-nin h-a nisbəti olacaq 3-də 1 pi r kvadratı. Bunlar sabitlərdir burada. Radius sabitdir, pi sabitdir, 3-də 1 sabitdir. Ona belə çıxır ki, hündürlük 13 dəfə azalsa, həcm də 13 dəfə azalacaq. Niyə? Çünki nisbətləri sabitdir. Nisbətləri sabitsə, bunlar düz münasib asılırlar. Ona görə də avtomatik, burada da cavabımız D variantı. Həcm də 13 dəfə azalacaq. Növbəti sualımız. Sətlərin sahələri nisbəti 16:1 olan kürələrin həcmləri nisbətini tapın. Sətlərin sahələri nisbəti 16:1 isə radiusların nisbəti olacaq 4/1 kök alacağam. Həcmlərin nisbəti isə radiusların kubların nisbətinə bərabərdir. Kubların nisbəti. Yəni 64/1 olacaq. Cavab D variantı. Növbəti sual. Konusun oturacağının sahəsi Q. Doğranın uzunluğu L-ə bərabərdir. Konusun tam səthinin sahəsini tapın. Konusuzu çəkməli birinci biz burada konus. Deməli, oturacağın yan səthinin sahəsi lazım olacaq bizə. Deməli. Üç bıcağı çəkək. Üç bıcağımız. Konus tamamlandı. 90. Doğranı verib L. Oturacağın sahəsi Q. Oturacağın sahəsi Q-dürsə, Q bərabərdir pi r kvadratına. Pi r kvadratında r bərabərdir. R kvadrat yazın birinci. Q-nün pi-yə nisbəti. R bərabərdir Q/pi. Yəni, burada şəkli çəkməsək də olardı. Amma da çəkdim. Tam səthin sahəsi. S tam bərabərdir. S yan. Üstə gəl S oturacaq. S yan nə deməkdir? P, R, L. Üstə gəl S oturacaq. P, R kvadrat. Amma oturacağı yazmaq ehtiyac yoxdur. Çünki bizə verib. Oturacağın sahəsi Q verib. Yəni, Q yazacağım. Bu da bərabərdir. Pi vurulsun. Radius, yəni kök altında Q/pi. Vurulsun doğran L. İşte gəl Q. Bu da bərabərdir. Pini içəri atsam. Pi kvadratı Q/pi kök altında vur L plus Q. Bu da bərabərdir. Pilərdən biri gedir. Onda L kök altında pi, q, üstə gəl q. Yəni cavabımız bu olacaq. Yəni C variantı. Növbəti sualımız. Şəkildə düz dairəvi silindir verilmişdir. ABCD silindirin ox kəsidir, yəni düz bucaqlıdır. CAD 30 dərəcə. Yəni A bucağı 30 dərəcə, CD 2. CD-ni verib 2. Sinirin yan səthinin sahəsini soruşur. S yan nəyə bərabərdir? 30-dur, bura 90-dır, bura 60 dərəcədir. 30-un qabağı 2-dirsə, 60-un qabağı 2 köşkdə 3, yəni AD. AD oturacağın diametridir. Onda radius olacaq 10 yarısı, yəni köşkdə 3. Yan səthi S yan bərabərdir 2 pi r h. 2 pi vurulsun radiusumuz köşkdə 3. H-mız da 2. Bu da bərabər 4 köşkdə 3 pi. Yəni cavab C variantı. Növbəti sualımız. Konusun doğranı ilə hündürlüyün fərqi 4. Onun arasındakı bucaq isə 60 dərəcə olarsa konusun həcmini hesablayın.
İlk önce konusumuzu seçelim. Konus. Bunun hündürlüğü. İndi deyir ki, konusun doğranı ile hündürlüğün farkı 4. Onlar arasında ki, bucaq 60 derece. Yani bura 60 derece. Bura 60 derece, bura 30 derece. İndi hündürlüğe ben hündürlüğe H desem, 30'un qabağı H'dir. 90'ın qabağı ise doğrandır, L. 90'ın qabağı onun kimisi olacak, yani 2H. 2H. İndi doğranla hündürlüğün fərqi 4'dür. Yani 2H, 0H, beraber 4. Onda alınır ki, H 4'dür. H 4'dür, 30'un qabağı 4. Doğran 8. 60'ın qabağı da olacak 4 köşdə 3. Konusun həcmini hesablayın. Konusun həcmi V bərabərdir. 3-də 1 pi R kvadrat H. 3-də 1 pi. Radius 4 köşdə 3'dür. 4 köşdə 3'ün kvadratı vur H. H da 4'dür. Bu da bərabərdir. 3-də 1 pi vurulsun 16 vur 3 vur 4. 3'lər ixtisar olunur. 3'lər gedir. Onda burada qalır. 4 dəfə 16, 64. 64 pi. Yəni həcm D variantı. Növbəti sualımız. Silindirin ox kəsi diaqonalı 6 köşdə 2 santimetrə bərabər olan kvadratdır. Silindirin oturacağının radiusunu tapın. Bu silindirdir. Bizə diaqonalını verib, oturacağı o kəsin diaqonalını verib, 6 köşdə 2. Kvadrat. O kəsi kvadratdır. Onda bura mən H deysəm və ya da A deyim, kvadratın tərəfi olsun. A deysəm, tərəf açsa diaqonal olacaq A'nın köşdə 2 misli. A köşdə 2, bərabər də 6 köşdə 2. Köşdə 2-lər ixtisar olunur. A bərabər də 6. Deməli, silindirin hündürlüyü 6-dır. Onda burada tərəf olduğu için burada 6'dır. 6. Bizden oturacağın radiusunu soruşur. Oturacağın diametri 6 olduğu için radiusunun yarısı, yani B variantı. 3 olacak.